Cəmsilin bitdi. Yoldaşıma dedim ki, cəmsil al mənə. O da getdi, peros aldı. Bir çəkilişimdə pervol demişəm, deyəsən orada hər dəfə də. Amma peros. Qızlar, ilk istifadə etməmə dediyim kimi həmişə cəmsil istifadə edirdim. İlk istifadə etməyimə görə mən çox razı qaldım. Çox gözəl təmizlədi şüşələrimi. Düzgüləri və şüşələrin silinməsi üçün məncə ən gözəl təmizlik vasitələrindən biridir. Və onu demək istəyirəm ki, mən ümumiyyətlə hər hansı bir şeydən razı qalanda başqa şeylər axtarışına çıxmıram. Elə ondan da istifadə edirəm. Yəni, bu məni qani etdikdən sonra başqa bir şey almaq istəmirəm. İlk öncə istədim sizə bunu göstərəm. Hansı ki, güzgülərimin silinməsində mənə çox-çox kömək edir və ilk dəfə istifadə etməyimə baxmayaq, çox razı qaldım. Daha sonra keçək Sleep Banka. Bunun üzərində gördüyünüz kimi sadəcə və sadəcə unitaz şəkli var və bu da o deməkdir ki, Sleep Bank sadəcə və sadəcə unitaz üçün istifadə olunmalıdır. Mən unitazda istifadə edirəm, qızlar, biraz içərisinə tökürəm və şotqayla sürtürəm, yəni tualet şotqası ilə, unitaz şotqası ilə sürtürəm və qoyuram. Digər elə bil ki, həyatı yığışdırana kimi, başqa işlərimi görənə kimi, o orada onu belə tam qəşəng hər tərəfi ağardır. Unitazı ağappaq edir, o dərəcə effektlidir. Məsləhətimdir qızlar, mütləq bir şəkildə Sleep Bank-dən istifadə edəcəksinizsə, materialı rəngi ağ olan və hansı ki, hamam rakvinası olsun, tualet unitazı olsun, onlar bilirsiniz ki, onların materialı tam bilmirəm nədir, amma rəngi ağdır da, onlara heç bir zərər vurmur Sleep Bank. Amma metalik şeylər olsun, hansı ki, kuxna moykası, hansı ki, kuxna mətbəx, tualet tuju, onlar bilirsiniz də, rəngi metalik olur və Sleep Bank onları məhv edə bilər. Ona görə də qəti bir şəkildə hansı olur olsun, görürsünüz burada rəngləri fərqlidir, hansı Sleep Bank olur olsun, mütləq bir şəkildə o metalik rəngdə olan heç bir şeyə vurmaq olmaz. Yoxsa onun rəngini məhv edəcək. Sadəcə və sadəcə məsləhətim odur ki, sadəcə və sadəcə unitazda istifadə edin. Yəni, bəzən hamamda, belə deyim də, metlakın üzəri üçün də istifadə etmişəm. Biraz tökmüşəm, biraz da şampun tökmüşəm və şot qalamışam. Gözəl nəticə verib, amma sadəcə demək istədiyim odur ki, sadəcə məsləhətlidir ki, unitazda istifadə edəsiniz və içi çox qəşəng dolu olur, uzun müddətdə gedir. Mən çox-çox razıyam unitazın təmizlənməsində. Daha sonra Comet. Comet-in gördüyünüz kimi burada iki halı var. Həm toz halında, həm də ki, sulu halda var. Qızlar, mən bundan istifadə edirəm. Hər dəqiqə cifi tapandan sonra hər dəqiqə yox, amma istifadə edirəm mən bunu mətbəxtdə moykanın içərisində. Hansı ki, moykanın içərisini sürtmək istədiyim zaman biraz cif, biraz da komet tökürəm və qəşəng sürtürəm. Çox qəşəng də təmizləyici vasitədir. Ümumiyyətlə, mən burada paylaşdıqlarımın hamısı bilirəm ki, günümüzdə bütün xanımların evində var, istifadə edirlər və bunun da üzərində demək var, hamamda istifadə edə bilərsiniz, hamam vannasında. Daha sonra istifadə etmək olar metalik tujlarda, hansı ki, moykanın tuju, hamamın tuju və qazın üzərində. Eyni zamanda da mən istifadə edirəm moykanın içərisində. Yəni, həm metalik, belə deyim, həm metalik, həm də rəngi ağ olan materiallar üçün çox-çox effektlidir. Nəticəsini də 100% görmək olur. Məncə, bu vasitələri icad edənlərin Allah canını sağ edəsin, Allah rəhmət eləsin, ölənlərə rəhmət, qalanlara can sağlığı. Çünki o qədər əlimizdən tutur, o qədər. Çünki bunlar olmasa, yəni, nəyinə etmək olar, nə qədər də sürtücülə sürtülsə də təsir göstərmir. Ona görə bunlar mənim, bu təmizləyici vasitələr evimin olmazsa olmazıdır. İstər ağ rəngdə
elə bil ki, hamam tualet aksesuarları, istərsə də metalik rəngdə hər ikisində də rahat-rahat istifadə etmək olar. Daha sonra Domestos. Mən qızlar, əvvəl istifadə edirdim Domestosdan, amma indi çox istifadə etmirəm. Çox istifadə etməməyimin də səbəbi evdə daha çox silitbank və ciftdən istifadə etməyimdir. Və burada indi mən istifadə etməmişəm, ona görə yalan bir şey deyə bilmərəm. Burada yazıb kireç önlər və çamaşır suyu. Mən bilmirəm, istifadə etməmişəm. Əgər kim istifadə edibsə yazsın. Mən düşünürəm ki, hər çamaşır suyu, yəni paltarda belə, mən düşünürəm ki, paltarın içərisinə hər əlimizə keçən təmizli vasitələrini tökmək düzgün deyil. Həm o maşına zərər vurur, həm də ki, o paltarın rəngini dəyişir. Necə ki, yəni, xlor deyək də belə baxanda yəqin ki, bu böyük ehtimal xlor tərkiblidir. Əvvəl istifadə edirdim, sadəcə istifadə edirdim mətbəxtdə. Yəni, paltar üçün istifadə etməmişəm. Moyka təmizliyində, qaz üzəri təmizliyində istifadə etmişəm. Daha sonra cifə keçəndən sonra artıq cifə keçəndən sonra artıq mən mətbəxtdə sadəcə və sadəcə, indi də olacaq hamamda da sadəcə cifdən istifadə edirəm. Düşünürəm ki, yeni başlayan xanımlar paltar yuyan zaman əlinizə keçən hər təmizlik vasitəsindən paltar yumaq üçün istifadə etməyin. Bu həm sizin maşınınıza zərər vura bilər, həm də ki, sizin paltarlarınızın rənginin pis hala gəlməsinə səbəb ola bilər. Xlor deyək, misal üçün. Xlor istifadə etmirəm, yalan deyə bilmərəm, amma azdan çoxdan bilirəm. Xloru da yəqin ki, hər paltarın içərisində tökmək olmaz, onun rəngini məhv edər. Ona görə burada çamaşır suyu yazılıb istifadə etməmişəm, nə dərəcədə effektlidir bilmirəm. Amma bilməyən xanımlar üçün də demək istəyirəm ki, mən də bilmirəm də təsiri necə olacaq. Bilməyən xanımlar üçün də demək istəyirəm ki, paltar yuyan zaman hər təmizlik vasitəsindən istifadə etməyin. Daha sonra gəlir koment. Komentin burada toz halı var idi, gördüyünüz kimi. Bunun da üzərində sadəcə və sadəcə unitaz şəkli var və bu o deməkdir ki, yəni bunu sadəcə unitazda istifadə etmək lazımdır. Düşünürəm ki, yenə də tərkibində olan mayesinə görə bu metalik şeylərin rəngini məhv edir. Mən net, bilirsiniz ki, net ən belə mundar təmizləyici vasitədir, istər orqanizm üçün, istərsə də hər şeyi məhv etmək üçün. Mən net ümumiyyətlə istifadə etməmişdim. Bir dəfə yoldaşım aldı, gətirdi. İnanırsınız, sonra mamam gəldi, onu bizdə gördü. Dedi, bir də belə bir şey almayın. Çünki o çox zərərlidir. Həm hər şeyi yandırır, həm də ki, orqanizm üçün də zəhərlənmə verir. Hansı ki, evimdəki günlərim. Bacım bir dəfə yazmışdı ki, yoldaşı elə bil ki, moykanın üzərinin elbək qabı yığılan yerinin üzərinə net dökmüşdü, onun rəngini bütün aparmışdı. Hansı ki, istər komet, istərsə də silindbank tərkibində olan maye metalik rənglərə uyğun deyil. Metalik rənglərin üzərində olan o parlaqlığı, o metalik rəngini alıb aparır, pis bir görüntü yaradır. Ona görə də məsləhətim budur ki, sadəcə unitazda və hamam, həyət, tualet rakvinalarında istifadə
siz onu necə təmizləyirsiniz, nə ilə təmizləyirsiniz? Qızlar, sadəcə və sadəcə mən mətbəxtə istifadə edirəm cif və bir də feridən. Başqa heç bir şeydən istifadə etmirəm. Bir də morka təmizliyində lazım olanda konitin bu toz halından istifadə edirəm. Daha sonra keçdim mən hamamda cifdən istifadə etməyə. Amma təbii ki, çöldə barda, yəni hamam tualetin təmizliyi üçün istifadə etdiyim təmizlik vasitələrini orada qoyuram. Evdə istifadə etdiklərimi də evdə. Yəni, misal üçün belə deyim də, bunu seçmişəm. Tək bunu həm hamamda, həm də tualetdə istifadə etmirəm. Bunu tualetdə istifadə, hamamda tualetdə istifadə edirəmsə, bunu da artıq seçirəm sadəcə mətbəxtdə. Çünki nə qədər təmizləyici vasitə olsa da, oraları təmizləsə də, yenə də tualetlə hamamın mətbəxin arasında yəni, dudaqla yer qədər fərq var. Gigiyena üçün, sağlamlıq üçün. Ona görə də ayrı-ayrı istifadə etməyinizi məsləhət görərdim. Seçin, həm o zaman da uzun müddətli gedir və istifadə qaydası da çox asandır qızlar. Bir də onu demək istəyirəm ki, təmizlik vasitələrindən mən çox bəzən görmüşəm. Bu çox da yaxşı bir hal deyil. Təbii ki, təmizlədiyimiz yerə baxır. O qədər çox kirlidirsə, hə. Amma bu təmizlik vasitələri elədir ki, bunlardan bir miqdar tökdük yetərlidir. O qədər də aşırı dərəcədə tökməyə ehtiyac yoxdur. Və çəkilişimin sonuna gəlirəm qızlar. Məndən istəmişdiniz və məndə ki, bunları istəməmişdən qabaq, təbii ki, çəkiliş ağlımdaydı. Daha sonra da belə aşırı istəklər olduğu üçün ona görə sizinlə deyim bu qızlarımı bölüşün. Olmazsa olmazlarımız əlimizin altında möhtəşəm istifadə etdiyimiz təmizlik vasitələri. İnşallah Allah hər birimizin ruzisini bol eləsin, bütün xanımların ruzisini bol eləsin. Evində istifadə etdiyi təmizlik vasitələri, maçalka, dəsmal, salfetka, yəni bu kimi gigiyenik şeyləri rahat-rahat ala bilsin. Mən düşünürəm ki, məndən hamı razılaşar ki, qidadan çox təmizlik, gigiyenik vasitələr daha çox pul aparır və evdə daha çox istifadə olunur. Ona görə də inşallah ki, çəkiliş sizin üçün faydalı olar, məsləhətli olar. Saniyə olaraq sadəcə cifi hər birinizə məsləhət görürəm qızlar. Mütləq bir şəkildə cifin bu qablaşdırılmasından alın və istifadə edin. Əmin olun ki, 100% razı qalacaqsınız. Qızlar, indi sizə möcüzəvi kanalımda tam şəkildə olan
Ona görə də mən şəxsən bu cür bilirəm, bu cür də edirəm və bu cür də nəticəsində həmişə qəşəng görmüşəm. Toniklə üzümüzü silirik, daha sonra yuyuruq, sonra keçirik maskamızı etməyə. Maskamız da tam özünü tutur, əzirik qəşəng bir şotka vasitəsilə üzümüzün hər tərəfinə. Alın, yanaq, dodaq üstü, dodaq altı, göz altı qəşəng çəkilir. Çəkdikdən sonra yarım saat saxlayırıq. Daha sonra gedib bol su ilə biraz daha soyuq, bol su ilə yuyuruq. Yuduqdan sonra mütləq bir şəkildə nəmləndirici krem çəkirik. Yuduğunuz zaman güzgüyə baxanda özünüz özünüzə inanmayacaqsınız ki, yəni bir dənə su və Gerkules bu qədər mi insanı gözəlləşdirər? Rənginizin tonunu açacaq, üzünüzü gözəlləşdirəcək, qırışıqlıqların qarşısını alacaq, sizi cavanlaşdıracaq, üzünüzü ışıl-ışıl, par-par, daha yumuşaq, daha belə baby sifətdən halına salacaq. Çox möhtəşəm bir maskadır, qızlar. Məsləhət görürəm və bir şey qeyd etmək istəyirəm. Çünki xanımlar yazırlar, soruşurlar, hansı maskanı məsləhət görərdiniz, ilk dəfə başlayıram. Qızlar, girirsiniz mənim kanalıma. Mənim kanalıma girilən zaman burada oynatma listəsi var. Oradan, təxmini bildiniz də. Oynatma listəsinə girdiyimiz zaman burada elə üz üçün maskalar, peelinglər, üz qulluq adlı bölmə var. Ora girdiyimiz zaman bilmirəm oradan nə qədər çəkir. Aha, bitər. Buradan da işığı bağlayır. Burada gördüyünüz kimi burada hər şey var qızlar. Hər şey. Üzə aid hər şey. Girirsiniz, istəndiyinizdən başlaya bilərsiniz. Maskaya başlamaq üçün hansısa maskadan başlamağa ehtiyac yoxdur. İstənilənlə başlayırsınız və düzənli şəkildə edirsiniz. Sizlərlə bölüşəcəm maska rutini. Hansı ki gündəli maskadan, tonikdən, peelingdən necə istifadə etmək olar? Bir xanım məndən istədi ki, bunu ardıcıllıqla paylaş bilək. İnşallah növbəti paylaşımlarında paylaşacağım qızlar. Artıq Gerkules özünü yumuşaldıb. Biraz daha yumuşalmasını gözləyirəm. Əzirəm, çəkirəm üzümə. Qızlar, möhtəşəm maskadır. Hər birinizə məsləhət görürəm. İnşallah prob edərsiniz. Eyni zamanda üzümüzə çəkdiyimiz maskalar biraz qaldığı zaman əlimizin üzərinə də, içərisinə də çəkirik və eyni nəticəni görürük. İnşallah sizlər üçün faydalı bir paylaşım olar. Maskalarıma olan diqqət məni çox-çox sevindirir. Çox xanımlar yazır, falan maskadan istifadə etdi, gözəl oldu, belə gözəl oldu, elə gözəl oldu. Həmişə gözəllikdə mən də bunları sizlərlə paylaşmağa çox-çox şadım. Eyni zamanda məndən soruşmuşdular kosmetolog. Mən kosmetolog deyiləm, sadəcə evimdə, öz üzərimdə, mamamın üzərində etdiyim təcrübələri sizlərlə də bölüşürəm. Və istifadə etmədiyim heç bir şey sizlərlə bölüşmürəm. Bugünlük vlogum bura qədər. İnşallah ki, sevərək izləyəcəyiniz vloglarımdan biri olar. Növbəti vloglarımda görüşənə qədər özünüzə yaxşı baxın. Hələlik.